Akşamınız hayır olsun. Gel Azerbaycan İctimai Birliği'nin üzvleri. Her birinizi selamlayıram. Değerli dostlar, bugün Gərbi Azerbaycan İctimai Birliği'nin Gərbi Azerbaycan icmalarıyla işbirliğinin sədri Şakir Məmmədovun dünyaya geldiği gündü. Yani bugün dedim sabah. Şakir müəllim hal-hazırda WhatsApp qrupumuzda iştirak eləməsə də Qərbi Azərbaycan İctimai Birliyinin qeyd elədiyim kimi Qərbi Azərbaycan icmaları ilə iş birliyinin rəhbəridir və bu funksiyanı yerinə yetirir. Mən Şakir müəllimə dünyaya gəlişin mübarəkdir deyirəm və bütün dostlardan xahiş edirəm ki, Facebook səhifələrimizdə, Facebook qruplarımızda Şakir müəllimin doğum günü ilə bağlı hər kəs paylaşım eləməyə cəhd eləsin. Şakir müəllimin Qərbi Azərbaycan İctimai Birliyində çox önəmli fəaliyyəti olub. Qərbi Azərbaycan İctimai Birliyinin loqolarının və digər rəmzlərinin yaradılmasında birbaşa müəlliflik eləyib Şakir müəllim. Eyni zamanda bu Qərbi Azərbaycan İctimai Birliyinin təbliğatçısı və təşviqatçısı kimi də çox şeylərə nail olubdur. Və sabah Şakir müəllimin doğum gününü qeyd etmək üçün bir məkana yığılacağıq. Könlü istəyən qoşula bilər. Değerli dostlar, aziz Eldar İsmail Böyüktürk kişinin toplaşmış kələm adamları, her birini selamlayıram. Bugün mühteşem bir məclisdəyik. Qərbi Azərbaycan İctimai Birliyinin Qərbi Azərbaycan İcmaları ve İktidirliği Şöbəsi rəhbəri Şakir Məmmədovun doğum günüdür. Şakir Məmmədovun doğum gününə toplaşmışız. Aşıq Ədalət də bizlərləndir. İştirakçılardan da bir neçəsi şairdir. Elə mən buradakı şair dostlarımızı da dəvət edirəm. Virtual olaraq bu məclisə qoşulub sözlərinizi deyə bilərsiniz. Bölgəni, 9 iqlim ölkəni, baxsaq gələn gözlərə, mühtəbiqən bizlərə, şərəfçilər seçilsin, onlar irəli geçsin. Zəfər çal bu yandan, Qubadlı Zəngilandan, geri alıq ardamı, bayram etsin el hamı, Şanı xan kəndini, Laçılı Sırxavəndini, haydi cəsur yerlilər, İgid Kəlbəcərlilər, Aşın qarlı dağları, tağın ora bayraqları, Yüksəklikdə yerimizi, qoruyun ay pirimizi, Tutun əldə qumbara, qanıb durun qəddara, Eş olsun bizim yumruğumuza, çəkib bizə, Tamam olsun, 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 Qazilərimizə can sağlığı, şəhidlərimizə rəhmət. Allah rəhmət. Allah rəhmət. Allah rəhmət. Ha, indi mən başlayayım mı? Canlı yayın verir istəmi? Canlı yayında sağa qalacaq. Əziz izləyicilər, dəyərli dostlar, bugün Qərbi Azərbaycan İctimai Birliyinin Qərbi Azərbaycan icmalarının rəhbəri Şakir Məmmədovun dünyaya gəldiyi gündür. Bu münasibətlə
bir neçə dostlarla Şakir müəllimin doğum gününü təbrik edirik, təbrikə yığılmışıq. Təbii ki, söhbətimiz əsir yurtlarımızdır. Təbii ki, söhbətimiz vətənə dönüş, vətənə qayıdışla bağlı olub və bu axarla da davam edir. Bugün məclisimizdə iştirak edənlərin əksəriyyəti demək, ahil insanlarımızdır. Aşığımız Ədalət Dəli Dağlıdır. Biz sazın ecazkar səsini dinləyə-dinləyə vətənə dönüş yollarını müzakirə edirik. Təbii ki, saz varsa söz də var. Məclisimizdə Qərbi Azərbaycandan Şükrət müəllim iştirak eləyir. Mən Şükrət müəllim elə bu canlı yayın başlayanda bir şeir deyirdi. İndi o da olursan düşmən üstə o dələ. Lərziyə sal yer göyü hardasan. Hodalını qisasını almamış bir adım da geri etmə hardasan. Efendi mülənlər övənlər. Suyun içi küreğini yiyenler, vətən deyip sinesine döyenler, Azerbaycan yiğitleri harlasın. Sağ haydi, sağ. Sal nəbini Köroğlu'nun yanına, ləkə salma el oğlunun adına, çat şuşanın sen lasının dadına, ada deyilə Kəlbəcəli harlasın. Yanı düşmən, göz küçüklü elinə, yerli migər xəncər bağla belinə, aynalını götür günən əlinə, gəl Həcəri, gəl Həcəri hardasan. Aydın ırza, qələbəyə, zəfərə, çatacaq ya bu günə, səhərə, bir arzum var xan kəndinə səfərə, gəl ömrümüz o günləri hardasan. Sağ ol, sağ ol. Bəli, dəyərli izləyicilər, bunlar 44 günlük müharibəmizdən öncə olan çağırışlardır. Artıq biz əsir yurtlarımıza dönüşü başlamışıq. Bir sıra əsir yurtlarımız azad olunub. Növbəti hədəf Xankəndi, Göyçə, Zəngəzur, Loru, Pəmbə, İrəvan, Zəngibasar, Vedibasar, Dərələyəz. Bugün üzərində Ermənistan qurulan 16 qədim mahalımız hədəfimizdədir. Biz hər bir məclisdə, hər oturuşda, hər duruşda əsir yurtlarımıza dönüşü müzakirə eləməliyik. Əsir yurtlarımıza dönüşün yollarını aramalıyıq və bunu da edirik. Bugünkü məclisdə bizim dəyərli dostumuz, çoxlarınızın tanıdığı Azad Abdiyev də iştirak edir. Azad Abdiyev bizim 1-ci Qarabağ Savaşının qazilərindən biridir. Azad Abdiyevlə bizim canlı yayımlarda bir sıra təkliflərimiz olubdur. Yəqin ki, o həmin o canlı yayımlardan tanışdı. Azad Abdiyev sizə. Azad Abdiyev də bugün bizim dəyərli el oğlumuz Qərbi Azərbaycan İcmalarının rəhbəri Şakir Məmmədovun doğum günü təbrikinə qoşulubdur. Azad Abdiyevin də yəqin ki, elə bu canlı yayım üçün ürək sözləri var. Buyursun Azad Abdiyev. Ölətdən çox sağ olun, təşəkkür edirəm sizə. Şakir müəllim, mən sizi təbrik edirəm. Sağ olun, müəllim. Təbii ki, biz hər bir toplantımızda, hər bir boş vaxtımızda, toplantı səhvlərimiz vaxtlarda bizim məqsədimiz 100 illər bundan öncə mənfur erməniləri sətir altı gördüyü işlərimizi indi anladığımıza görə, çox gec ayrıldığımıza görə biz indi ayrılmışıq. Biz bugün səni təbrik eləyə məqsədimiz torpaqlarımıza çatmaq, fikirlərimiz torpaqlarımıza çatmaq. Allahdan adına arz ediyorum ki, bizim
yüzümüzü bizden almasın. Amin. Bizim kısas, üreğimizde olan kısas her birimizden almasın. Biz ancak torpaklarımıza, Göl Azerbaycan'ın göl torpaklarına nail olarak gelecek nesile ötürek, bildirin ki bu torpak Azerbaycan olup Azerbaycan olacak. Necə ki, Qarabağ Azerbaycandır diye prezidentimiz demişti. Yine de Göl Azerbaycandır diye hamımızın eli torpaklarımızı sahip olmalı inşallah. Məqsədimiz odur, onun nail olacak. Bugün bu iki məclisdə xalq hərəkatının aktivlərindən olan Azad qardaşımız da burada iştirak edir. Azad qardaşımız bayaqdan sazın ezaskar səsinə valeh olola gəmlənir. Sigareti aramsız çəkir. Mən bilirəm həsrət nə deməkdir. Mən bilirəm Vətən nə deməkdir, mən bilirəm dərd nə deməkdir. Azad müəllim bax o dərdi, o həsrəti, o yükü çəkir. Azad müəllim həm də Şakir müəllimin həm yaşıdır, orta məktəbi bir yerdə oxumuş, uşaqlıq illərini bir yerdə keçirmiş dərdi ilə oğlumuzdur. Gəlin bu canlı yayım üçün Azad müəllimin də fikirlərini bilək. Mən onu deyə bilərəm ki, birincisi, hamımız bu çay qardaşlarımızın, anaların qabında baş əyirik. Necə ki, oğlanlar elə yetişdirdilər, həyata qoydular. Vətən uğrunda hamçələk oldu. Bu günləri, dünənlərdə iki dənə şəhidimizin əftabı gəldi. Allah onlara qəndən rəhmət eləsin. Gün o gün olsun ki, analarımızın da yaşlı qalmasın. Siz dediğiniz tekrar olsun, öz torpağımıza özümüz yerdirdik, özümüz yerdirdik. Bu ad günü de deyirler ki, bizim şehitlerimiz var, nelerimiz var. Xeyrlə şəhər çözümü, koronavirus da keçdi. Xeyrlə şəhər bir kardeşdir. O şehitlerimizin de balaları var, digərləri var, ki geçirdi. Gözü yolda hamısı fikirləşir ki, toy eləsin. Bugün de toy məclisi de açıldı. Allah evimize, obamıza həməşə toy qismət olsun. Toyda gəmgin yox, o sazın havasında hamısı oynayaq, gülək. Vətən eşqi qəlbimizdən əksik olmasın. Vətən hamısı bizim vətəndir. Qoyaq və haralı məsələsini götürək. Həm Lənkəralı sansan, Azərbaycanlı sözünü həməşə yerini götürək, həməşə bu uğuru tapaq. Mənim qalbimdə həməsə də o tutulub ki, haralsan söhbətini eləmdir. Kimsə Azərbaycanlı. Azad müəllim. Azad müəllim. Azərbaycan böyükdür. Azərbaycan milləti böyükdür. Türk milləti böyükdür. O haralısan olacaq. Hansı diyardansan. Hansı tayfadansan? Çünki biz böyüyük. Biz o kəndi gəlmələrdən döyürük ki, hay Türk falan şey. Həm cərəf 4 gündə zəhəm, həm dəstək olan Pakistanın millətinə, Pakistan xalqına və Türk xalqına, biz Türk olaraq hamısına minnətdarımız var. Bizi dəstəkləyən dövlətlərin dinindən, imandan asılı olmayaraq bütün hamısına uzun ömür, can sağlığı və onların da həyatında əmnəmanlıq, şad gün, xoş gün olsun. Və Allah bundan sonra gəlin körpələrə, zanzana, müharibə dağını heç kimə göstərməsin. Biz bu işi bağlayıb verəcəyik, təbir verəcəyik. Ay, sağ ol, qoy yaşasın. Qoy yaşasın. Bizim yerimiz zamanında yaşadığımız ağrı acıları Allah gələcəyə ötürməyəcək. Bəli, gələcəyə ötürməyəcək. Olaraq xoş gün, ömür arzulayaq. Amin. Biz əməllərimizdə onu göstərməliyik ki, onlar da bizdən. Bizim ustadaşığımız Ədalət Dəli Dağlı səhərdən oxuyub, saz ifa eləyib, yorulub. Aman yox, yorulandı mı?
İndi baktı ki biz vətəndən danışırıq, bu da Kəlbəcəri yadına salıb qəmlənir. Qoy görə indi ədalət nə deyir? Sustur ürəyimi. Sustur ürəyimi ey naşı cərrah. Amandı sazımın telinə dəymə. Səsinə dəymə. O tellərdə neçə könül döyünür. Ha, bəminə toxunma. Zilinə dəymə. Vurğuna bir namə yazaram nadan. Vaqif Qarabağdan söyləyər utan. Al qayıt. Al qayıt ölməyib əl əskər baban. Dövbə mənim oturur qələmə əlinə demək. Dövbə mənim oturur qələmə əlinə demək. Dövbə mənim. Hayda. Baba. Sen dolan yorulma. Hey başına ayağına vətənin. Bu cənnətdən qeyri yana vurulma isin isti ocağına vətənin. Vay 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 vay. Ata yolun sahlayar mı her oğul? Öz yurdunun kurbanıdır nər oğul? O bir ana, ben de ona bir oğul sığınmışam bucağına vətənin. Yoldan azap, satkınlara uymaram. Güzel yerin ləzzətindən doymaram. Yaxşılıqdan başqa bir söz qoymaram. Gedib çatar qulağına qətənin. Şa qardaş, şa. Boy güllə namərdin gözünə dəysin. Şəmşirin söz oxu üzünə dəysin. Amin. Daş atanın daşı özünə dəysin. Toxunmasın dırnağına vətənin. Yaşasın Azərbaycan. Yaşasın Türk dünyası. Qarabağ Azərbaycan. Rəhmətli Şinuyə müəllim deyirdi ki, mən ömür dostuyam, mənim dostuyam, bir günlük, beş günlük görürüm. Şakir müəllim həmin o kişilərdəndir, Şakir müəllim ömür dostudur.
Şakir müəllimin dostudur. Şakir müəllimin ürfəti güncüldüyü, keçgüldüyü. Bu dostlarımla bugün bu məclisdə belə ürəklə, belə vətən deyə iştirak eləməkləri də Şakir müəllimin o vətən əzərdindən, vətən böyüklüyündən ileri gələn bir amirdir. Mən aşığınıza çox təşəkkür edirəm. Çox sağ olun. Ədalət bugünkü saz sənədinin ustalarındandır. Artıq köhnə ustalar dünyanı dəyişirlər, Allah onların ruhunu qazandırır. Bəlkə, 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 qazaqlı aşığa dələt buna verir. Gəli, gəli, Allah onlara rəhmət eləsin. Dədə ədalətin, dədə ədalətin getirməsi, ala ədalətin ki, dədə ədalət, ala ədalətə halallıq verdi. Ağa ədalət də halallıq mənim ustaqdırı qəbul edədi. Ustada qurban olum ruhuna. O kişi bir dənədir indi, bir dənədir. Gözə kişi, gözə kişi. Öz ustaqdır. Gözə kişi. Şanlı keçmişimdir. Şanlı davam edəsin. Al sabahımdır. Canım, ciyərimdir, gözümdür göy içə. Ah, ne gəlsin bir anə göyçədə dəhdli bir kaman dincəlməz il boyu sərasər ağlar. İstədim bu dərdi yazam dəftərə, əlimdə həm qələm həm dəftər ağlar. Beşeri böldüler yine dinlere. Ürək tab getirmez aha ünlere. Vahid, vahid ünlər ol. Dövrün getirdiği qara günlere ağlamak bilmeyen şiirler ağlar. Abəhmən. Bir, əlaycaq. Abəhmən, tarixə ver bu sualı. Abəhmən, tarixə ver bu sualı. Allah olmadı mı bu dəftdən halı? Gəncə torpağında hürbət məllim. Gəncə torpağında göyçə maharı, göyçədə tək qalmışan əsker ağlar. Ey Vahid müəllim, gör uzaq illərdə nətər eşidirsə, buradan İspanya'da salamlar. Zamanla Şakir müəllim püş gətdir zilbəmə usta. Kim kimə hakimdir, kim kimə dustar. Sevincim, şadlığım, dərd, qəmə dustar. Azalmaz qəhərim getdi, getdi. 1988-ci il şeydir. Ürəyi büsgəli, qəlbi təlaşdı. Sızlıya sızlıya gəlikdən açdı. Maleykə cəmallı göy geyran baxışdı. Göyçə gözəllərim getdi. Hansı qanunlara sığışdı bu ah? Hansı qanunlara sığışdı bu ah? Vahid müəllim nətərdi, yaxşıdır. Belə zülümləri götürmə Allah. Vahid müəllim. Ürək burada da. İspaniyadan bizi izləyən Qərb Azərbaycan İctimai Birliyinin İspaniya nümayəndəsi Vahid İmanovu salamlayıram. Mən bütün izləyiciləri, bütün dinləyiciləri salamlayıram. Vahidə xüsusi salamlarımı çatdırıram. Vahid Azərbaycanın dəyərli oğludur, Azərbaycanın dəyərli qazilərindəndir. Bu gün də qürbət bir diyarda Qərbi Azərbaycan ideyalarını, bizim əsir yurtlarımıza azadlıq ideyalarımızı dəstəkləyib təbliğ edənlərdəndir. Vahid bəyə salamlar olsun. Və bugün Vahid bəyi bu sırada gördüyümdən çox məmnunam.
Gurur duyuram, var olasınız. Hansı kanunlara sıkıştı bu ağa? Bele zulümleri götürme Allah. Hak verdiği İsmihan, Al-Qaid, İdris, Fethullah, o İmran dillerim getti ki getti. Hanı, harda daha acının şirin lehçesi. Harda daha acının şirin lehçesi. Bu dert tez kocaldar düşünen kesi. Göçe dağlarımın koşa zirvesi alım el askerim getti getti. Şan tek kile kile eriyirem ben. Yanıram, sönürem, kiriyirem ben. Adaletem valla, ismeriyem valla çürüyürem ben. Sözler İsmail dağlar oldu, daim oldu. Özüme de ait edelim onu. Ama şehir oldu. İsmailiyem valla çürüyürem ben. Bəxtəvər ellerim getti ki getti. 93'te Kəlbəcənin işgalında ben de şair olmasam da abi. Özüme məxsus bir gerari yazdım. Böyükmüsem bala kimi kucağında məni dağlar. Ayrılığın caban çağı, salt sata dərdar. Axırıncı deyirəm, üzür məni bu möhnətin, həsrətinə dözmək çətin. Görən sənə ədalətim düşəcəyəm gözü, dağlar. Bəl, bugün gönüm dağlara düşür. Allah rəhbərimizə, milli ordumuza, millətimizə can sağlığı versin, qazilərimizə can sağlığı. Şəhidlərimizə rəhmət, indi bugün bir sevsə bir vəhməli, bir gərar yazmaq. Babamız Şah İsmail kimi bir elimizde saz, bir
İranımızda en müasir silahımız, en esası ise vətən həsrəti ürəyimizlə gəlir. Bu gəlişi, bu görünüşü heç bir şey qala bilməyəcək. Şükür olsun yaradana, sizə düşdü yönüm dağlar. Həsrətini çox çəkmişəm, ay mənim dilim dağlar. Sazlı sözlü bir tam olum. Səhər olum, axşam olum. Ətəyində bir şam olum, yanım dağlar. Sönüm dağlar. Dağlar. Ay başıma dönüm dağlar. Yedi bey belemə dələt qul. Her kayaya, her taşı lemdi sabah lemdi. Bütün Azərbaycana qurban olum. Allah var eləsin rəhbərimizi, ordumuzu, şəhidlərimizi Allah rəhmət eləsin, qazilərimizə can sağlığı. Sağ ol, sağ ol, ədalət mənim, sağ ol. Hakimlərini təbrik edirəm sizi, mürbət mənim, buyurun qadalım. Allah dediklərimin hamısını çil eləsin, sağ ol. Ürəyində nə var, hamısı bizimdir. Sən dincəl, sən dincəl, ədalət. Mənələr artı kizə dincəlsin, təzə başlamışsın. Yox, qoy dincəlsin. Qoy dincəlsin, ədalət artıq qocalıb, ədalət Əli, çalsın aşıq niyə ləngidi? O da zaldı lap nəfəsim təngidi. Dilgəmidir, kərəmidir, cəngidir, qəlbim, ruhum, dizim, qanım. Dəymi. Mən də sizləri salamlayıram. Təbrik edirəm, müəllim. Şakir müəllim. Qoy bura. Təbrik edirəm. Allah sizə uzun ömür, can sağlığı. Əmininiz özünüzdən açsın, xəstələnməyin. Çox sağ ol, çox sağ ol. Mən çox görmüşüm. Var olun, qadan alın. Çox sağ ol, qadan görmüşüm. Bunu sensin də bir yaxşı bir şey yapayım. Allah dədələ sizə rəhmət eləsin. Amin. Yaşı
Dedi beyim böyle kişi gene yayın zehmet çeksin, ders alsın, ad kazansın, süpürez alsın, ders alsın. Dersin adları ey belen el eskerden ders alsın. 6600 liraya bende hadi. Sağ ol. Dedim ey belen dersin adları. Ey belen el eskerden ders alsın. Savaş sağ. 6600 aya bendedir. Kişi gerek zehmet çeksin, azap ders alsın. Şeyle bak. Ders alsın. Yok. Koyun adalet koyusu olsun, fazla ses geçirelim. Bahadan içtim, kızıl gülü piyana. Ders sandalim. Babalardan kalıp bize yadigar. Ömrün gel gel diyen sesi sazdalı. Ey Ferhad'ın şirinin bade içtiği kızıl gülün piyalesi sazdalı. Yaşa kardeş, yaşa. Sal olmuş şahidi neçe zamanın, neçe esirleri min min obanın, el eskereyin ağdavanlı kurbanın, eşk ateşi şuh nalesi sazdalı. Akşinadın anlattı, öyle mi? Astası. Akşin Azzade'di. He. Akşin Azzade, Gelbazar Güzel İçtimai Birliği'nin Medeniyet Şöbesi'nin rehberidir. Allah çalışsın. Değerli şairimiz, merhum şairimiz Serraf Şürüyen'in oğludur. Akşin Azzade de, özü de çok milli ruhlu şairlerimizden biridir ve öncülerindendir. Şimdi koyuyorum Akşin'in sesini eşide bireyliyse. Ben mikrofonda adam da sesini ver. Aya vermiş hem de ne sen de olan oldun. Al, al, de. Ha, de gelsin, de eşide. Mikrofon böyle ok. Mikrofonda. Mikrofonda. Ben de bugün de. Öyle mi? Yakin Malim hakikatinde değerli bir insandı. Gereğli bir insandır. Ve onu son bir 5-6 ayda ben de yakından tanıdım fealiyetine bağlı. Bu mənada istedim. Allah onu korusun. Teşkil edelim bir yeri vardı diye şeyden minnet edin. Eletildim ki yağa bala dönsün diye senin için. Sinemden eledin, elə danış ki bülbül olsan əsrin gül senin için. Uzak dur şerefsiz yetsiz şöhretten, yetsiz şöhret salan seni hürmetten. Kuzey almak istesen yapın demezsen, zahmet silahıdır, eğer senin için. Ömrümü beslana vurdunsa başa, şuriye genzer benzersen gereksiz aşa. Sen eli ne olur, el için yaşa, bu sorağa düştün, el senin için. Bak şimdi Şakir Mellim için siz her zaman sorak sorak olalım. Şakir Mellim hakikaten de, hakikaten de artık sevgilimize sevdirdi. Bu mənada İlimde, dostlar da, hamı da elə Şakir Məllim deyəcək inşallah var olsun. Az günü mübarəkdir, yüz yaşasın. Çox sağ olun, çox sağ olun. Allah'ın dostu sağ olun. Qabələ bu fələk nə, nərdə atarsa. Bu fələk nə, nərdə atarsa. Beş beş veren zehir ol. Beş beş veren zehir ol. Kan zehir ol. Adam ortalığına her bek koyarsın. Hak
bu fələhlə nərd atasan? Şeş-beş verən zərim olar. Ortalığa bəh qoyasan aparmağa. Dünyada sürdüğümüz devranın. Ben tabii ki bu yüzünde buna gelmemizin, yaşamamızın sebebi Şakir Məlimdir, hürmetli Şakir Məlimdir. Onun doğum gününü qeyd etmek, təbrik etmek için gelmişik. Ama bu təbrikin içinde ben evvelceden bir giriş gibi demek istedim. Sen ben çok güzel bir insanı tanıştırdım. Çok dünya görüşü, çok hayatlarla bir kardeşle tanış edelim, bir şahsiyetle tanış edelim. Ben hayatta kazanacağım, el atıp çalıştığım, kazan için çalıştığım bir şey varsa, o nöqtaya çakmak istedimse, o nöqtaya şahsiyetli insanlar. O da Şakir Məlim biri. Fark, sen bana kazandırmışsın. Sana teşekkür ederim. Eyni zamanda, azaltmadım, müdaxilə edeyim, eyni zamanda Qərbi Azərbaycan İctimai Birliği üçün də siz bir tapıntı oldunuz. Buradaki dostlar bilməyənləri var. Biz bu 44 günlük vətən müharibəsində əskərlərimizə, ordumuza dayaq olmaq üçün, dəstək olmaq üçün cəbhə bölgələrində olduq. Və bizə maddi yardım göstərən Azad Abdiyev idi. Bu Qərbi Azərbaycan İctimai Birliği'ndə artık bizim təşkilatımız Azad Abdiyev'i yaxından tanıyırlar. Azad Abdiyev de yani bizim təşkilat. Bize lazım diyor. Yani ki Şakir hem de konuşan kohum hem sınıf yoldaş hem dostu. Şakir dünəndən də deyib dayının ad gündü, mən buna dayı deyirəm, mən də deyirəm, ahacı dayı olar dedi, bir də bir yadına çıxıb, nəsə yadıma düşdü. O mənə dayı deyir, mən də ona. Adın da burada dayı yazmış. Nə deyirəm, Allahdan bir arzum var ki, sənin burada ad gündü, Azərbaycan ahir günündə, Qatabaladan uzaq edəsin. Həkimlə Moliyyə sənin işini salmasın. Yeyip çıp kazandığın hem mesela böyle açık süreşşar günlere çıkmak olsun. Allah senin nevelerin, babaların, ailenin üstüne eğitilmez. Allah öyle gün desin ki, neyim necim demesem, kurban olma Allah'a, yaşadığın günleri, ben şey deyelim bile, vatan edebiyat kalın olmana bak, hemen deyip, deyelim bile o günü ki... Hala bacın da edebiyat müellemedi. Ama sen de devletten inkarmışsın. Ben onu diyeyim ki, ne kazanırsan, ne dost, sana Allah uzun ömür can sağlığı versin ki, bugün de doğru yoldaşlarla biz de tanış edelim. Biraz kurdalasaklar, yakın da çıkarız. Bayak dedi ki, harada oturur, o her yerden bir şey danışır. Selam, selam.
Söz müəllimdən. Hər insanın gözəlliyi, gözəli onun həyatıdır, həyat yoldaşıdır. İnsan nə qədər yaşayır, məhəbbət var, belə də kimi. Deyir, qapımızdan keçən gözəl, asta yeri gəl, yavaş get. Məni dərdə salam dilmə, asta yeri gəl, yavaş get. Bunu Şakir məlum. Belə naz etmək olarmı? Ürək yerində durarmı? Sevgisiz həyat olarmı? Asta yeri gəl, yavaş get. Yada düşsün keçən illər. Qoy qışımız bahar olsun, qəlbimiz sevgi ilə dolsun. Asta yeri gəl, yavaş get. Üzümü qoy, üzüm üstə. Ağız qaymaq, dodaq üstə, al canım gözüm üstə, asta yeri gəl, yavaş get. Şürətə gəl, vermə kədər, vallah ömür gedər hədər. Bu ayrılıq bizə yetər, gözəl, asta yeri gəl, yavaş get. Gözəllərə, gözəlliyə eşq olsun. Qazanar, qazanar. Qazanar, qazanar. Qazanar, Kalari yaparım lan. Kalari yaparım lan. Bemenliydim bemenay. Elim bemenay. Elim bemenay. Elim bemenay. Səni uzaqdan, amma içdən sevgi ilə salamlayıram. Bu gözəl bir münasibəti ilə səni öz adımdan bütün Azərbaycanlıları həm yerlərimiz adından Nürün Məktəbə Bavariyada yaşayan Azərbaycan Türkləri adından bir daha təbrik edirəm. Sənin bu gözəl gününü qiyabi də olsa sevincini paylaşmaq istəyirəm. Sən gerçəkdən vətən sevdalısı bir igidsən, bir atasan, bir qardaşsan, bir oğulsan. Həyatın mənalı keçib, zorlu keçib, keşməkeşli keçib, amma sən bu yaşa gəlmiş insanlardan çox azı yaşamağa dəyərmiş deyə bilib ki, sən onlardan çox-çox daha böyük eşqlə, həvəslə yaşamağa dəydi. Və sən bu doğum gününə ən böyük hədiyəni Azərbaycan əsgəri elədi, Azərbaycan milləti elədi. 30 ildən çoxdur ürəyimizdə ağır daş kimi qalan Qarabağ ağası qismən yumşaltdı, zəfər sevincini bizə dadırdı və o da təbii ki, yəqin sənə həyat eşqi, yaşam sevinci verdi. İndi Qərbi Azərbaycan İctimai Birliyinin də çox yararlı üzvlərindən biri kimi oranın yükünü daşıyan zəhmətkeş bir qayıb üzvü kimi sənin də Qərbi Azərbaycana itirilmiş torpaqlara qayıdış
istəklərin yenidən çiçəklənmişdir. Yenidən hamımızın ümidləri pöhrələnmişdir ki, hə, o torpaqlarda bir gün azad olacaq və sən də o yolda əzimlə, inadla yürüyənlərdən birisin. Yolun açıq olsun, canın sağ olsun və bilmirəm 65 mi, 66 mi, 70 mi bir sonraki yubileyində mən də olmaq istərdim və iç-içə, göz-gözə, gözəl səs havalarının eşliyində dostların münasibətlərinin gözəl olduğu bir məkanda sənin gələcək yubileyini qutlamaq ümidi ilə sağ ol, var ol, yaşa Şakir bəy. Vay vay, gel yandan yaşa. Yaman çatırmış, yansız yaşamış. Gel yaşa yandan. Dünyası döke güller, çağlar kayıp gel. Seven yay bana, bana güven. Seven bir günde yüzgar öldürer. Yansız öte günler, çağlar gayet. Ey kalbim gece gündüz ağlar oluyor. Sakinler var. Ay demeyi kesen kesi var, bana bulan oldur. Demeyi kesen kesi bana olamıdır, vakt olup boşanmadır. Sen gidenin, sen gideni sarılıdır, soldurur. Ay gün açmayır, vakt zamanlar kayıp gelir. Kalbim gece gündüz salam, hörmətli həmkarlar, axşamınız xeyir olsun. Mən də təbriklərə qoşuluram, Şakir müəllimi təbrik edirəm səmimi qəlbdən. Uzun ömür, can sağlığı arzulayıram. Mən bugün bilmişəm ki, Şakir müəllim sizdən o memar imiş. Mən özüm neçə illər memarlarla çalışmışam. Azər Dövlət layihənin üstündə və Azərbaycanın məşhur memarları Tahir müəllim, Tələt müəllim, İslam müəllim və s. Dövlət xan müəllimlə bir yerdə işləmişik, çalışmışıq və təsəllüm edirsiniz ki, mən şəhər salma şöbəsində Bakının, Sumqayıdın, Mingəçevirin, Gəncənin və s. torpaqlarımızın baş planlarının işlənməsində mənim birbaşa zəhmətim olub. Bilmirəm, ola bilər bizim Şakir müəllimlə yollarımız o vaxt kəsişib, bilə bilmirəm, ki, ağlıma gətirə bilmədim. Amma bizi Göyçə ideyaları, Turan ideyaları birləşdirə bildi, mən buna çox şadam və istəyərdim ki, Allahın köməkli ilə Qarabağ məsələmiz həll olunmaq üzrədir, Göyçə məsələmiz də həll olunsun. Necə deyərlər, Təbrizsiz Bakı yarımçıq candır. Qarabağ göyçəsi tam yarımcandır, hamısı birlikdə bütün Azərbaycandır, Turandır. Şair demişkən, ilk andımız, son andımız Turandır, soraq verən Peyğəmbərdir, Qurandır. Nə yazılsa xeyrə yazım olacaq, bugün sabah göyçə bizim olacaq, bugün sabah göyçə bizim olacaq. Göyçədə görüşmək ümidi ilə arzularımız həyata geçsin, kin olsun, bir daha təbrik edirik. Uzun ömür, can sağlığı, əziz qardaş. Sağ ol. Ben ama hayır.
ağla ki. Ayva! Ömür kısa geyim, ömür kısa. Ağla ki. Ağla ki, kalırım kaybayca acı. Yalanına geyim, kemana geyim, az kazanım. Ağla, sağ ol. Ben genç bilmişim, daha doğrusu grupa genç boşalmışım. Şakir Mellim sizi yürekten tebrik ediyorum. Size hayatta başarılar, uzun ömür, can sağlığa söylüyorum. Siz bütün güzelliklere layık birisiniz. Eyni zamanda Kayıp İctimai Birliği'nde çok faal, aktif olan, ürəyi her daim Qərb Azərbaycanla döyünən bir değerli el olursunuz. Allah sizi korusun. Yeni yaşınız müşərli, uğurlu olsun, mübarək olsun. Bir daha təbrik edirəm. Mən də çox dəyərli Mürvət müəllimin, Əziz Beyla xanımın, dəyərli dostların təbriklərinə qoşulur. Vətən təəssübkeşi, el təəssübkeşi olan qeyrətli vətən oğlu, dəyərli Şakir müəllimi doğum günü münasibəti ilə təbrik edir. Ona uca yaradandan sağlıqlı uzun ömür, şəxsi həyatında və ictimai fəaliyyətində uğurlar arzu edirəm. Müqəddəs əməlinlə fərəhli ömür yaşa. Tale gülsün üzünə yaşa, qardaş yüz yaşa. Vətən sevgin çay dəniz, arzular çiçək açsın. Qeyrətinlə saldın iz, qəm qüssə səndən qaçsın. Ürək qeyrətlə vursa, vətən verilməz bada. Qoy qeyrətin ox olsun, sənin yağıya yada. Duman çəkilsin göydən, dünyaya nur ələnsin. Bütöv Azərbaycanım, qoy sevincə bələnsin. Sizə bir daha sağlıqlı uzun ömür və müstəqil Azərbaycanın çiçəkləşməsi naminə gördüyünüz işlərdə uğurlar arzu edirəm. Var olun, Tanrı sizi qorusun. Çox hörmətli Belə xanımın, Belə Hüseynovanın paylaşmasından gördüm ki, Şakir Məmmədovun bugün doğum günüdür, 3 iyun tarixi. Mən də öz adımdan Şakir müəllimi, çox dəyərli Şakir müəllimi təbrik edirəm. Ona can sağlığı, işlərində uğurlar, həyatda can sağlığı arzulayıram. Xoş gəldin bu dünyaya, ürəyi gözəl insan. Arzuları bir umman, diləyi özəl insan. Arzuların gül açsın. Murazına yetəsən, çiçək olub hər zaman könüllərdə bitəsən. Sevgin dönsün bulağa, qaynayıb ümman olsun. Tanrının xoş anları qəlbinə daman olsun. Yamanlardan uzaq ol, yaxşılara yar, yoldaş. Bu dünyada həmişə yaşa xoşbəxt, ay qardaş. Yaşa xoşbəxt, ay qardaş. Var olun, təbrik edirəm bir daha. Salam, günortan seyir, hörmətli Qayıb Məşvələt qrupunun üzvləri.
hörmətli soydaşlar. Facebook şəbəkəsindən baxıb bildim ki, bu gün bizim WhatsApp qrupunun həmçinin İctimai Birliyin fəal üzvü Şakir müəllim Məmmədovun doğum gündür. Eyni zamanda çox sağ olun, WhatsApp qrupunda da paylaşmışsınız, təbrik eləmişsiniz. Bu mesajlardan da məlumat əldə etdim. Və səmimi təbriklərə mən də qoşuluram. Şakir müəllimi ürəkdən təbrik edirəm doğum günü münasibəti ilə. Ona can sağlığı, uzun ömür, yubiley yaşlarını qeyd etməsini arzulayıram. İşlərində, əmək fəaliyyətində, ictimai birlikdəki fəaliyyətində uğurlar, nailiyyətlər arzulayıram. Ən əsas canı sağlam olsun və könül xoşluğu ilə bizim ictimai birlikdə WhatsApp qrupunda fəaliyyət göstərsin. Bir də Şakir müəllim, doğum gününüz mübarək olsun. Sağ olun. Özümə borç bilirəm bu arada Qərbi Azərbaycan İctimai Birliyinin sədri Mirvət müəllim. Mən inanıram ki, zərgə dəqiqliyindən öz ətrafına özü kimi vətən üçün ürəyi deyilən, özü kimi xalqını, millətini sevən insanlar yığmışdır. Onlara dəyər verir. O dəyər verirsə, deməli onlar hamısı bu dəyərə layiqdir. Bir daha hamınıza təşəkkür edirəm və təbrik edirəm. Azərbaycanın güneyindən, Qaradağ Ədəbi Dərnəyi tərəfindən hörmətli, dəyərli Şakir Məmmədova təbriklərimi çatdırıram. Doğum günü mübarək olsun. Allahdan ona uzun ömür, can sağlığı, başarılar diləyirəm. Arzu edirəm ürəyində hər nə arzu vardı, onlar hamısı yerinə yetirilsin. Başı uca və gözləri aydın olsun. Və çox sağ olun. Bir daha hamıya səlamlar. Dəyərli Eldar Ocağın üzvləri, hər birinizi salamlayıram. Atalardan məsəl var deyə, dostumun dostu mənim də dostumdur. Şakir müəllimin ad günü mübarək olsun. Allah nə qədər ömür verib can sağlığınla, xoşbəxt anlarla, yadda qalan uğurlarla ömrünü bəzəsin. Öz adımla və qrupun eşidib xəbərdar olmayan üzvləri adından Şakir müəllimin ad gününü bir daha təbrik edirik. Allah var eləsin. Necə ki, müharibənin qızğın vaxtı cəbhə bölgələrində əskərlərimizə dayaq olubdur. Yardım toplanmasında, çatdırmasında aktiv iştirak edibdir. Belə şəxsiyyətləri biz heç vaxt unuda bilmərik. Yəni bu vətən uğrunda mübarizənin o ən ağır vaxtlarında ön cəbhədə əskərlərimizin yanında olan insanlar ömürlük bizim ürəyimizdədirlər. Allah sizi var eləsin Şakir müəllim. Dəyərli qiyabi dostumuz Şakir bəyi ürəkdən təbrik ediyorum və ona sağlıklı və uzun ömürlər diliyorum. Ad gününü ürəyimlə kutluyorum.
aramızda ne kadar fiziki mesafe olsa da biz birbirimizi gönül gözüyle görüyoruz diye düşünüyorum. Olsun, önemli değil. Mesafeler insanların birbirlerini sevmeleri için hiçbir zaman sebep olmamıştır. Ve bundan sonra da sebep olmayacaktır. Biz Şakir Bey'i her ne kadar fiziken de tanımasak, Bela Hanım'ın takdimatıyla tanımış olduk. Ve onun için de onun kendisini seviyoruz. Bundan sonra da seveceğiz. Ona Turan yolunda başarılar diliyoruz. Ki hepimiz Turan yolcusuyuz. Dolayısıyla da Turan'ı hep beraber kutlamak ve Turan'da buluşmak üzere onun etrafında da olan değerli dostları da bu vesileyle selamlamış oluyorum. Şakir Bey'e de uzun ömürler, tekrar sağlıklı günler diliyorum. Bir daha inşallah Turan'ı yaşamak için bir araya geliriz. Ya biz Bakü'ye geliriz ya da siz Türkiye'ye gelirsiniz ki Antalya sahillerinde oluruz. Şakir Bey'e burada da bir tedbir geçiririz. Burada hep beraber oluruz diye düşünüyorum. Ve Şakir Bey'in şahsında bütün dostları selamlıyorum. Ve bütün dostların şahsında da bütün Türk dünyasını selamlıyorum. Saygıyla, sevgiyle. Allah'a emanet olun. Sağ olun, var olun. Bela Hanım, sizin de dikkatinize göre çok çok teşekkür ederim. Böyle değerli bir insanı bize tanıtmış oldunuz. Siz de sağ olun. Size de teşekkür ederim. Sağ olun. Əzim Beyla xanım, çox sağ olun, var olun ki, siz də belə insanları tanıdırsınız. Görürsünüz, mən deyirəm, mən tanımadan. Bəli, tanımadan bəzən bir yaxşı insanı o qədər insana pis deyərlər ki, sən o insana qarşı başqa cür köklənərsən. Amma bugün siz Şakir müəllimə o qədər gözəl belə, görürsünüz, hələ ikinci dəfə başqa nətər deyim, tərəflərin də açıqladınız. Onda da insan qürur duyur. Sevinirsən ki, yəni biz belə insanların çevrəsindəyik, belə düşüncəli, təfəkkürlü, ailə canlı, nətər deyim, həmin memar yaradıcı insan. Məsəl üçün, Azərbaycanın özü memarlıq üslubuna görə elə bizim ölkəmizin özü çox yerlərdən fərqlənir xərtəmiz başda olmaqla. Yəni, çox sağ olun, mən də sizə minnətdarım. Mən də tanımadan elə bil ki, bir bacı kimi. Ürəkdən təbrik edirəm və istəyirəm ki, bizim belə insanlarımız, belə şəxsiyyətlərimiz, belə qrup yaradan insanlarımız, ürəyi xalqla, millətlə, vətənlə döyünən insanlarımız 100 yaşasın. Bir daha ürəkdən təbrik edirəm. Yəni, mən təbrikimi çatdırarsınız. Mən bilirəm ki, çatacaq mənim təbrikim. Allah sizə də 100 il ömür versin. Çox hörmətli Mürvət müəllim, elimizin, obamızın fəxri. Mən Belə xanımın təqdimatı var idi Şakir bəy haqqında. Onu oxuyandan sonra mən də təbrikimi çatdırırdım. Şakir bəy tanımadan belə, çünki Belə xanım çox gözəl bir təqdimat verdi Şakir bəy haqqında. Və elə siz də əgər oradasınızsa da mənim adımdan da təbriklərimi çatdırın. Və nə yaxşı həyatda yaxşı insanlar var. Həmişə yaxşı günlərdə olun. Bu sazın havası gün o gün olsun ki, Göyçənin dağlarından gəlsin və belə ad günlər qeyd olunsun. Əzizim Sarı xanım, diqqətinizə görə çox sağ olun. Əlbəttə, Qərbi Azərbaycan İctimai Birliyinə hörməti olan hər kəs Şakir müəllimin bugünkü günündən yəni yan keçə bilməz. Çünki Şakir müəllimin xidmətləri bilavasitə Qərbi Azərbaycan İctimai Birliyi üçündür.
Qərbi Azərbaycan İctimai Birliyinin həm təbliğatçısı, həm təşviqatçısı, bütün lazımı məsələlərdə öndə gedən, nə yorğunluğuna, nə maddiyatına, belə ümumiyyətlə o şeylərə belə məhəl qoymadan, məmuniyyətlə həm sağlamlığını, həm maddiyatını belə bu yolda lazım gələrsə, ürəkdən xərcləyən bir insandır Şakir müəllim. Şakir müəllim Qərbi Azərbaycan İctimai Birliyinin bütün o rəmzilərini və logosunu, xəritəsini dəfələrlə dönə-dönə hər kəsin arzusu ilə, hər kəsin istəyi ilə işlədi. Şakir müəllim döyüş bölgəsinə getdi, çıxdı. Bunun üçün yəni lazımı insanları cəm elədi, yardım yığdıq. Yəni bunların önündə Şakir müəllim gedirdi. Bəli, bizim Əntiqə xanımın qardaşı oğlu Qazi iki topuqdan ayaqlarını itirən Qazinin evinə getmək üçün yəni böyük bir nələrsə təşkil elədik və bunların hamısının önündə Şakir müəllim dayanırdı. Şakir müəllim həm də təmənnasız dost, çox güvəniləsi bir insandır. Azərbaycanımızın doğrudan da çox istedadlı bir memarıdır. Gözəl ailə başçısıdır. Şakir müəllimin oğlu City Hospital'da çox gözəl implantoloq, diş həkimidir ki, xarici dövlətlərə tez-tez dəvət alır. Şakir müəllimin çox gözəl ailəsi var. Yəni, evlatlarına, nəvələrinə gözəl babalıq eləyən, evlatlarına gözəl atalıq eləyən, dostlarına etibarlı dost olan bir şəxsiyyətdir. Çox sağ olun, Sara xanım. Diqqətinizə görə, yəni siz Şakir müəllimə bu diqqəti göstərməklə Qərbi Azərbaycan İctimai Birliyinə böyük hörmət göstərmiş oldunuz. Mən sizi öpürəm. Çox hörmətli, dəyərli Beyla xanım. Mən də sizin təbrikə qoşularaq Şakir bəyi tanımasam da 100 il sağlıqlı ömür arzulayıram. Siz çünki Şakir bəyi haqqında elə gözəl bir təqdimat burada vermişsiniz ki, Şakir bəyi tanımadan belə onun insanı keyfiyyətini, zəhmətini, bacarığını hamısını önə çəkmişsiniz. Ailə başçısı olmağını, dostla dost, böyüklə böyük, kiçiklə kiçik, hər tərəfli siz zəhmətini, ucalığını, bacarığını, dəyərini biz tanımadan bizə çatdırmışsınız. Şəxsən mən çox böyük belə rəğbət hissi ilə ürəkdən dedim, təbrik eləyəcəm tanımasam da. Və eyni zamanda hansı ki, o qazilərlə görüşüb, qazilərin yanına baş çəkibdi. Ən ağır gündə heç nədən qorxmadan, çəkinmədən öz yardımını əsirgəməyibdi. Allah belə vətənpərvər, vətənsevər insanlarımızı daha çox eləsin, var eləsin. Bir daha ürəkdən təbrik eləyirəm.